Salam, xoş gördük dəyərli izləyicilər. Binədə 218 nömrəli məktəbin arxasında dəyərli izləyicilər. Ata marketə yaxın məsafədə yerləşən, 2 sota yaxın, şəxsi özünə məxsus tikilən 3 otaqlı evlə sizi tanış edirəm. Sanuzer həyətdə yerləşir. Sanuzeri evimizin sağına, soluna, ətrafında, yəni yeri var. Evimizin kombesi var. Dediyim kimi ev şəxsi evdir. 5 daş kürsülüdür dəyərli izləyicilər. Bu koridorudur. Gördüyünüz kimi kombesi. Geniş koridoru var, həddindən artıq. Müəyyən əşyalarla satılır. Çox əşya qalacaq. Sağda mətbəx yerləşir. Bu mətbəxidir. Geniş yataq otağı. Hər tərəfi qoşa daşla tikilib. Bu qonaq otağıdır. Və ikinci yataq otağı. Dəyərli izləyicilər, evimizin qiyməti 52 min manat deyilir. Reallıq olsa endirim olacaq.